Rusiya Qarabağa daha 35 vaqon humanitar yardım göndərib. Bununla bağlı Rusiya Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, bu dəmir yolu ilə Dağlıq Qarabağa göndərilən yüklərin ən böyüyüdür. Dağlıq Qarabağda zərər çəkənlərə paylanması üçün Rusiyadan 35 vaqon humanitar yardım gətirilib. Rusiya Fövqəladə Hallar Nazirliyinin mütəxəssisləri bu günə qədər 9 vaqon və 5 platforma boşaldıblar deyə məlumatda qeyd edilib. Qeyd edilib ki, daha 5 yanğın söndürmə tankeri, 4 UAZ avtomobili, 10 dizel generatoru, 280 kubmetr tikinti materialı və təxminən 35 min ev aksesuarı da daşınmağa hazırdır. Ümumilikdə isə 250 tondan çox yük boşaldılıb. Sözü gedən avadanlıq və ev əşyaları Rusiya Fövqəladə Hallar Nazirliyinin 25 yük maşını ilə Xan kəndinə çatdırılacaq. Daha sonra bunlar bölgələr arasında paylanacaq deyə əlavə olunur.